Azərbaycan ordusunun hərbi qulluqçusu vəfat edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, əsgərli Cavidan Sənanoğlu uzun sürən stil xəstəliyindən dünyasını dəyişib. Onun nəşi doğulduğu Zərdab rayonunda torpağa tapşırılacaq. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Qeyd edək ki, hərbçimiz 7 ay əvvəl ailə həyatı qurmuşdu.